Haber verdiğimiz kimi aktrisa Pervin Abıyeva'nın sevgilisi geçmiş polis leytenantı Murat Abdullayev'in kardeşi Cavid Abdullayev yeni il gecesi gəflətən dünyasını dəyişib. Axşam Azın məlumatına görə Pervin Abıyeva Miss Azərbaycan 2019 gözəllik yarışmasının qalibi Səmra Hüseynova, keçmiş aparıcı Seyran Əliyeva, Murad və Cavid Abdullayev qardaşları bayramı Ukraynanın paytaxtı Kiyev şəhərində yerləşən Klub Kiyev'də keçiriblər. Yeni il gecəsi başa çatdıqdan sonra gənc Cavidan Abdullayev gözlənilməz şəkildə vəfat edib. Ekspertizanın rəyinə əsasən Cavidan Abdullayevin kəskin ürək çatışmamazlığından və işemik insultundan öldüyü məlum olub. Baş verən bu dəhşətli hadisədən sonra Pervin Abiyeva şəxsi Instagram hesabını bağlayıb. Buna baxmayaraq, aktrisanın həmin gecə paylaşdığı şəkillər sosial mediada sürətlə yayılıb.